Mədəniyyət Nazirliyinin Muzeyi Peşəkardan Öyrənək adlı layihəsi çərçivəsində Sumqayıt Regional Mədəniyyət İdarəsinə tabi olan Sumqayıtın Tarixi Muzeyində təlim seminar keçirilib. Sumqayıtın Tarixi Muzeyinin direktoru Aygün Zülfüqarlı Azərtaca bildirib ki, tədbirdə idarənin əhatə etdiyi Sumqayıt şəhəri Abşeron, Xızı, Qubadlı, Şuşa və Zəngilan Tarix Diyarşünaslıq Muzeyi, Rəsim Qalereyası, Ev Muzeyləri və Heydər Əliyev Mərkəzinin rəhbərləri, fond mühafizələri, elmi işçiləri ümumilikdə 11 mədəniyyət müəssisəsindən 27 əməkdaş iştirak edib. Tədbirə həmçinin Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyinin direktoru, sənətşünaslıq elmləri doktoru, əməkdar mədəniyyət işçisi Alla Bayramova və muzeyin bir qrup əməkdaşı qatılıb. Sumqayıt Regional Mədəniyyət İdarəsinin rəisi Rəşad Əliyev qonaqları salamlayaraq tədbirin mahiyyəti və əhəmiyyəti haqqında danışıb. Azərbaycanda muzey işinin inkişafı, yeni çağırışlar bu istiqamətdə ölkə rəhbərliyinin apardığı fəaliyyət və dəstəyi qeyd edən idarə rəisi muzeylərin respublikamızda zəngin mədəni irsin qorunması və təbliğ olunması işində mühüm rolunu vurğulayıb. Sonra Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyinin nümayəndələri muzey sayəsində müasir çağırışlar Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyi 55 təqdimatı dünya muzeyləri mövzuları ilə çıxış ediblər, muzeydə tətbiq edilən kompleks avtomatlaşdırılmış muzey informasiya sistemi haqqında məlumat veriblər. Sonda Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyinin nəşr etdirdiyi elmi nəşrləri, kitablar, notlar, bukletlər Sumqayıtın Tarixi Muzeyinə hədiyyə edilib. Sumqayıt 30 iyul, Ətrabə Rzayeva, Azərtac.